Aprelin 28-də Xəzər rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Zirə Mədəniyyət Evində xüsusi karantin rejiminin tələblərinə riayət olunmaqla Real Televiziyasının istehsalı olan Dəmir Yumruq sənədli filmi nümayiş olunub. Tədbirdə Xəzər rayon icra hakimiyyətinin rəhbərliyi, Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının rəhbərliyi, rayon üzrə fəaliyyət göstərən idarə, məstə və təşkilat rəhbərləri, ictimai birliklərin rəhbərləri, o cümlədən rayonun fəal gəncləri iştirak ediblər. Filmin nümayişindən əvvəl Vətən müharibəsi şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Filmin əvvəlinin Ulu Öndərin sözləri ilə başlanması çox böyük xoş təəssürat bağışladı ki, hər bir xalq, hər bir dövlət nə qədər çox millətdə olsa bir o qədər güclü olar. Film ərzində əsasən bu döyüşlərdə iştirak eləmiş Azərbaycanın oğullarının, milli ordumuzun əskərlərinin Müzəffər Ali Başqamandan rəhbərliyi altında daim olaraq torpaqlarımızın işğaldan azad olunmasında və torpaqlarımızın müdafiəsində durmaqları ilə bağlı çıxışları həqiqətən çox böyük təəssürat yaratdı. Qeyd edək ki, Dəmir Yumruq filmində Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Başqamandanı İlham Əliyevin rəhbərliyi ilə 44 gün davam edən Azərbaycanın tarixi qələbəsi ilə başa çatan vətən müharibəsində Silahlı Qüvvələrimiz tərəfindən həyata keçirilən əks hücum əməliyyatları zamanı ölkəmizdə yaşayan milli azlıqların nümayəndələrinin yumruq təkbirləşərək göstərdikləri qəhrəmanlıq nümunələri öz əksini tapıb. Yaxşı təsirlər bağışladı. Həqiqi mənada bu ikinci Qarabağ müharibəsi bir daha Azərbaycanın birliyini nümayiş etdirdi. Ali Baş Komandanın ətrafında, prezident ətrafında bir yumruq kimi birləşməyini göstərdi və xüsusən də biz Azərbaycan çox millətli ölkələrin nümayəndələri yaşayır şimalda, cənubda, qərbdə və bunların əsas birliyi bu müharibədə, bu döyüşdə Azərbaycan torpaqlarının azad edilməsində onların bir səngərdə bir qardaş kimi, bir Azərbaycan vətəndaşı kimi vuruşub, qalib bir zəfər ordusu kimi qayıtmaları və bu da bizə çox böyük ruh verir.